إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Assalamu alaykum və rəhmətullah və bərəkətlər. Əziz və hörmətli səməanlar. Uca Allahın salamı, rəhməti və bərəkəti hər birinizin üzərinə olsun. Allahın izniylə xavajlara rəddiyələr dəstəyimizə qaldığımız yerdən davam edirik. Şeyx buyurur ki, rəhbərə qarşı çıxan, hətta o rəhbərdən xeyirli olsa belə yenə də günahkardır. Rəhbərə qarşı çıxan, ondan fəzilətli olsa, ondan üstün olsa belə ona icazə verilmir ki, rəhbərə qarşı isyan eləsin, rəhbərlə çəkişsin və s. Necə ki Əbu Darda radiyallahu anh deyir ki, Allah elçisi sallallahu alayhi və sallam mənə 9 şey nəsihət elədi və onlardan biri də o idi ki, hətta özünü daha layiq görsən belə, özünü daha uyğun görsən belə rəhbərlən çəkişmə. Rəhbərlən çəkişmə, ona qarşı çıxma. Bunu da Buxari rahiməhullah Ədəbül Mufreddə rəvayət etmişdir. Və Şeyx Albani, Rəhimləllah, bu hədisi səhənləşdirmişdir. Və yəni burada Peyğəmbər sallallahu əleyhi və səlləm Əbu Darda radiyallahu anh-a deyir ki, ə, hətta özünü daha layiqli görsən belə rəhbərə qarşı çıxma. Və baxın, Əzim Samanlar Əbu Darda radiyallahu anh hakim idi. O hörmətli səhabələrdən idi, səhabələrin üstünlərindən idi. Amma buna baxmayaraq Peyğəmbər sallallahu əleyhi və səlləm ona deyir ki, hətta özünü daha layiqli görsən belə, daha uyğun bir görsən belə, daha üstün görsən belə rəhbərə qarşı çıxma, onunla çəkişmə. Yəni Əbu Durda radiyallahu anhu kimi səhabəyə rəhbərə qarşı çıxmaq icazəli deyilsə, Peyğəmbər sallallahu əleyhi və səlləm onu bundan çəkindirirsə və ondan sonra gələnlərin halını siz özünüz düşünün. Yəni hər halda bizlərdən heç kim özünü Əbuddar da ilə radiyallahu anhun müqayisə belə eləməyə cürət etməz. Necə ki İbn Həcər rahimehullah Fəthdə deyir ki, yəni əgər sən hətta etiqad etsən belə, həmin bu rəhbərliyə sən daha haqlısan, həmin bu zənnlə hərəkət etmə. Həmin bu zənnlə hərəkət etmə, əksinə eşid və itaat et. Hətta hakimə qarşı xuruc etmədən Hakimə qarşı çıxmadan, onunla çəkişmədən bu iş sənə özü gəlincəyə qədər. Əgər sən həqiqətən bu işə ə, haqlı görürsənsə özünü, yenə də hakimə qarşı çıxma. Ə, rəhbərə qarşı çıxma, səbir et. Səbir et, eşid və itaat et. İş hətta özü gəlib sənə çatana kimi. Yox, əgər Allah bunu sənə təqdir etməyibsə, o iş sənə gəlməzsə Onunla da kifayətlənməlisən. Həmen o işi, rəhbərliyi, rəhbərliyə aid hər hansı bir işi çəkişmə yolu ilə, hakimə qarşı çıxmaq yolu ilə əldə etməyə çalışma. Daha sonra şeyx vurur ki, hətta rəhbərlər sənin haqqını ödəməkdə hər hansı bir nöqsana, təqsirkarlığa yol versələr belə, sən onlara qarşı bunu etmə. Sən öz üzərinə düşən vəzifələri yerinə yetir, onların haqqlarını tam bir şəkildə Əjdə, necə ki, Buxari və Müslim rəvayət edirlər ki, İbni Məsuud radiyallahu anhu deyir ki, Allah elçisi sallallahu alayhi və sallam buyurur ki, "İnnahə setekunu ba'di əsra və əmûr tunkirunha." Həqiqətən, məndən sonra zalım rəhbərlər olacaq və inkar edəcəyiniz işlər olacaq. Qalulu ya Rasulullah, dedilər ki, ey Allah elçisi, keyfətə əmur Mən ədrakimin nədirik. Bizdən kimsə bu işə yetişsə, kiminsə başına bu iş gəlsə, nə etsin, nə etməyimizi əmr edirsən? Qal, Pəyğəmbər sallallahu alayhi və sallam deyir ki: Tu'addun al-haqq allazi alaykum. Sizin üzərinizdə olan haqqları yerinə yetirin. Və tes'alun Allahallazi lakum. Öz haqqınızı isə Allahdan tələb edin, Allahdan istəyin. Yəni sənin üzərinə nə vacibdirsə, sən onu yerinə yetirməklə mükəlləssən. Əgər hakim, rəhbər öz üzərinə düşən vacibi yerinə yetirmirsə, sənin haqqına girirsə, zülm edirsə, ədalətsizlik edirsə, bu onun məsuliyyətidir. Bu onun günahıdır. Sənə isə vacibdir ki, öz üzərinə düşəni edəsən. Baxın əziz səmənələr, bu hədis çox əzəmətli hədisdir. Bu hədis düşünüb, təfəkkür etmək lazımdır. Tədəbbür etmək lazımdır ki, görün peyğəmbər sallallahu əleyhi və səlləm burada açıq-aydın bildirir ki, Yəni inkar edəcəyiniz münker işləri görən insanlar olacaq. Zülm olacaq. Zalim, ədalətsiz rəhbərlər olacaq. Və sahabelər soruşurlar ki, bəs o zaman biz nə edək? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizin üzərinizə vacib olan işləri yerinə yetirin. Haqq, yəni sizin üzərinizə vacib olan hüquqları yerinə yetirin. Rəhbərin əmrlərini və s. digər hüquqlarını yerinə yetirin və öz haqqınızı isə Allahdan istəyin. İndi bəzi insanlara Nəhsinə bu ağır gələ bilər ki, necə olur mən kiminsə haqqını veririm, amma öz haqqımı gələndə ondan istəmirəm, mən Allahdan istəyirəm. Bax budur, müsəlmanın, möminin e, cahildən, asidən fərqi budur. Əgər möminə zülm edilirsə, ona ədalətsizlik edilirsə, o öz haqqını Allahdan istəyir. Bilir ki, bu şeylər heç biri boşu-boşuna deyil. Mütləq ki, ona həmin o möminə o oğuldan zülm, o oğuldan ədalətsizlik varsa onun qarşılığında ya onun günahları silinəcək ya onun qarşılığında Allah Sübhana və Taala onun dərəcələrini artıracaq ya ona axirətdə əcir verəcək və s. Amma sənə haqsızlıq edilib deyənə, sənə ədalətsizlik edilib deyənə sənin də haqsızlıq etməyin bu doğru əməl deyil, möminə yaraşan bir əməl deyil. Bu əhlüsünnə vilcamanın yolundan deyil. Necəki İbn Teymiyyə Rəhiməhullah minhecüs sünnədə bildirir ki, Artıq Peyğəmbər sallallahu alayhi vəsəlləm ve xəbər verir ki, zalım və münkər işlər görən rəhbərlər olacaq. Və bununla yanaşı Peyğəmbər sallallahu alayhi vəsəlləm bizə əmr edir ki, onların haqqlarını yerinə yetirək və özümüzün haqqını isə öz haqqlarımızı isə Allahdan istəyək. Və bu zaman Peyğəmbər sallallahu alayhi vəsəlləm onlarla savaşmağa, həmin o haqqı tapdalanmış haqqı Mən imsənilmiş haqqı əldə etməkdən ötürü savaşmağa icazə vermir və eləcə də sənin üzərinə vacib olan hüquqları tərk etməyə bir rüxsət icazə vermir. Yəni sənə zülm olunub deyənə, sənə ədalətsizlik olunub deyənə bu o demək deyil ki, sən artıq öz üzərində vacib olan işləri yerinə yetirməməlisən. Və bu da İbn Teymi rəhiməllahın hədsə verdiyi izahıdır, gözəl bir şəkildə, anlaşılan bir dildə Açıq-aydın bildirir ki, yəni hətta sənin haqqına girilsə belə sənə qarşı ədalətsizlik elisə belə həmin o haqqı almaq üçün sən savaşmırsan. Öz haqqını Allahdan istəyirsən. Budur, gördüyünüz ki, məzmümanlar bu haqqda bir çox hədislər var, alimlərin sözləri var və bizim üzərimizə düşən odur ki, eşidib itaat etmək, bu hədislərə tabe olmaq və öz nəfsi istəklərimizə uymamaq. Daha sonra şeyx buyurur ki, rəhbərə qarşı çıxmağa, onunla mübarizə aparmağa aparacaq hər bir şeydən çəkinmək. İstənilən bir şeydən çəkinmək. Deyir ki, şərt deyil ki, bir şeyin xuruç adlandırılması üçün rəhbərə qarşı çıxmaq adlandırılması üçün mütləq qılıç qaldırılsın, silah qaldırılsın. Yəni bu şərt deyil ki, Əgər silah qaldırırsa bu xuruç adlandırılır. Yox, əgər silah qaldırmır, savaşmır, başqa yollarla rəhbərə qarşı etirazlar eləyir vəsaitlə ona qarşı çıxırsa, bu xuruç adlandırılmır deyə bir şey yoxdur. Əksinə, rəhbərə qarşı çıxmağa aparan hər bir yol, hər bir vasilə xuruç adlandırılır. Necə ki İbn Abbas radiyallahu anhuma deyir ki, peyğəmbər sallallahu alayhi və sallam dedi ki: "Mənkeri həmin əmiri şeyən fəliyəsbir." Kim öz rəhbərindən xoşuna gəlməyən bir şey görərsə, səbir etsin. Xoşlamadığı bir şey görərsə səbir etsin. Fə innəhu man xaraca minəs sultani şibran ma tamītatan cəhliyə. Həqiqətən kim rəhbərdə itayətdən bir qarış olsa, kənərə çıxarsa, o cəhiliyyə ölümü üzrə ölər. Rəvahl Buxar və Müslim. Bunu da Buxar və Müslim rəvayət etmişdir. Baxın əzizüm səməanlar, yəni bu hədislər ə, vallahi çox əzəmətli hədislərdir. Çox ibrətli hədislərdir. Açıq aydın burada Peyğəmbər sallallahu alayhi və səlləm buyurur. Hədisi dəravət edən İbn Abbasdır. Kim öz rəhbərindən xoşuna gəlməyən bir şey görərsə səbir etsin. Demir ki, isyan etsin, mitin keçsin, əlinə silah alıb qarşı çıxsın, arxasınca danışsın, insanlar ona qarşı ıı, provokasiya etsin və s. Demir nə deyir? Fəlyas bir, fəlyas bir səbir etsin. Həqiqətən deyir, kim sultandan, sultana itayətdən bir qarış kənara çıxarsa, o cahiliyyə ölümü üzrə ölər. Yəni bu da nə deməkdir? Əgər yəni o səbr etməsə, həmin o səbri etməsə, ona qarşı çıxsa, etirazlar eləsə və s. artıq o ona itayətdən kənara çıxmış olur. Rəhbərə itayətdən kənara çıxmış olur, ona qarşı çıxmış hesab olunur və bu zaman da o cahiliyyə ölümü üzrə ölmüş olur. Əl-Əyni umdatul Qaridə deyir ki, Sahih al-Bukhari olan şərhində, həmin bu hədisin şərhində buyurur ki, burada şibran dedikdə, yəni bir e, qarış dedikdə, bu həmin bu ölçünü bir qarışla olan ölçü nəzərə tutulur ki, bu da bir kinayədir. Bu, bu da bir kinayədir ki, yəni hətta ən xırda bir olsa belə, ən adi bir işlərdə olsa belə rəhbərə itayətdən kənara çıxmaq nədir? Olmaz. Həmçinin İbn Həcər Rəhiməullah həmin bu hədisdə keçən o qarış haqqında Bir qarış kənara çıxarsa, həmin o kəlmə haqqında deyir ki, bu da rəhbərə qarşı asilik etmək, onunla savaşmağa olan bir kinayədir. Yəni ki, bir qarış dedikdə ən kiçik bir ölçüdür bu. Yəni hətta bir qarış belə itayətdən kənara çıxmaq olmaz. Tam bir şəkildə itayət etmək lazımdır. Allaha və onun elçisinə asilik əmr olunmadığı müddətçə. Amma qarşı çıxmağa gəldikdə isə üstən eləməyə, savaşmağa və s. bu heç bir halda icazəli deyil. Və şeyx Abdulməlik Ramazan Hafizullah buyurur ki, və bu da rəhbərin haqqının əzəmətliyinə dəlalət edir ki, yəni Peyğəmbər sallallahu əleyhi və səmm bu qədər təəkkidlə bir çox hədislərdə buna işarə edib, əmrlər verib, qadağanlar eləyib, bu da rəhbərin, həmin o sultanın, başçının haqqının əzəmətliyinə dəlalət edir. Daha sonra şeyx Hafizullah rəhbərə qarşı çıxanın öldürülməsi haqqında buyurur. Deyir ki: Peyğəmbər sallallahu alayhi ve sallam dedi ki: Hədis Müslimdə keçir. "Mən ətəkun və əmrukun cəmiun alə raculin vahidin yuridü an yuşqa əsaukun aw yufarriqa cəmaətukun faqtuluhu." Çim siz bir kişinin ətrafında birləşdiyiniz halda, işiniz cəm olduğu halda, bir olduğu halda gələr və üsyan edər, sizin cemaətinizi parçalayarsa, faqtuluhu. Onu öldürün. Və bir rivayət başqa bir rivayətdə sidir ki, fadribuhu bisseifi ka'inan man kan. Kimliyindən aslı olmayaraq onu qılınçla boynunu vurun. Kimliyindən aslı olmayaraq. Əbuləbbəs el-Qurtubi rahiməhullah müfəmmədə deyir ki, qabluhu fadribuhu bisseifi ka'inan man kan kimliyindən aslı olmayaraq onun boynunu qılınçla vurun kəlməsi ilə gəldikdə isə Yəni həmin o şəxsin şərəfinə görə, nəsəbinə görə, nəslinə, necəbətinə görə və s. hörmətinə görə fərq qoyulmur. Yəni buna ehtiram göstərilmir ki, yəni bu adam hörmətli birisidir. O rəhbərə qarşı çıxıbsa, qoy buna icazə verək, qoy çıxsın. Xeyir elə bir şey yoxdur. Əksinə, bucür rəhbərə qarşı çıxan, isyan edən öz şərzini ətrafa yaymadan fəsadını, xəstəliyini ətrafa yaymadan o tezliklə dərhal öldürülür ki, hətta digər insanları şerrə, fitnəyə, fəsada salmasın, başqa günahsız insanların qanının axdırılmasına səbəb olmasın. Bilirsiniz ki, əziz müsəlmanlar, istənilən bir yerdə, istənilən bir ölkədə, əgər bu cür isyanlar, başqaldırmalar, inqilablar baş verisə, mümkün deyil ki, orada günahsız insanların qanının axdırılması baş verməsin. Bunu tarix boyu biz görmüşük. Yəni ona görə həmen o cür günahsız insanların yüzlərlə, minlərlə, bəlkə də milyonlarla insanların qanının axmaması üçün həmen o isyançı aradan qaldırılır ki, hətta bunun şərri daha da böyüyüb daha çox insanın qanı axmasın. Yəni burada da məqsəd nədir? Fitnənin qarşısının alınması, günahsız insanların qanının axdırılmasının qarşısının alınması. Daha sonra Şeyx mühüm bir xatırlatma edir, deyir ki, həmin bu hədisdə varid olan, bu hökmə gəldikdə isə, yəni sultana qarşı, rəhbərə qarşı isyan edənin, ona qarşı çıxanın öldürülməsi məsələsi bu siravi insanlara aid deyil. Bu adi insanlara aid deyil bu hökmü yerinə yetirmək. Bu da digər hüdudlarda olduğu kimi, digər şəri cəzalarda olduğu kimi hakimə qayıdır, rəhbərə qayıdır. Yəni onun cəzasını vermək də necə ki başqa cinayətlərin cəzasını adi insanlar vermir, siravi insanlar vermir, rəhbər verir, məhkəmə və s.ə. elə bunun da cəzasını da e, rəhbər verir, başçı verir. Yəni bu siravi insanların işi deyil. Yəni insanlarda yanlış anlaşılma ola bilər ki, e, yəni ki hədisdə gəlir ki, kim rəhbərə qarşı çıxırsa onu e, öldürün və s.ə. bu siravi insanlar səhv başa düşə bilər. Elə başa düşə bilərlər ki, yəni bunu onlar da edə bilər, xeyr, elə deyil. Məsələ elə deyil, məsələ ciddidir. Yəni bu da e, rəhbərin üzərinə düşür. Siravi insanların üzərinə düşən isə eşidib itaat etməkdir. Rəhbərə qarşı çıxmamaq, isyan etməmək, fitnələrə uymamaq və s. Bu cür ciddi məsələlər isə yenə də başqa işlərdə olduğu kimi rəhbərin üzərinə düşür. Və sonda uca Allahdan diləyirəm ki, bizləri eşidib faydalananlarda inəsīn. Allah subhanə və təala bizləri özünün sevib və razı qaldığı bütün xeyir işlərinə müvəffəq etsin. Və subhanəkəllahumma və bihamdik və əşhədu an lə iləhə illə əntə və əstəğfirukə və ətəbəlik.